Elgen Bey. Salam. Elgen Bey, eşitim rəqs etməyi bacarırsınız. Musiqisiz rəqs edə bilirsiniz? Bəli. Bilirsiniz. Bəs keyfiniz olmayanda necə? Rəqsiniz necə alınır? İstədiyim dərəcədə alınmır. Biraz zəif. Onda bəyənirlər sizi? Əlbəttə. İndi görək bugün keyfiniz var ya yoxdur, olmasa da sizi keyfləndirib üstümə yola salacaqlar. Ona görə sizi yola salıram alqışlarla studiyaya. Buyurun zəhmət olmasa. Ritchie Groşan'dı. Oh yeah! Ritchie... Ona öyle onu dedim, onun hərəkətləri də. O, onun belə, əllərin belə eləyəndə onun muskulları da şişirərdən belə. Onu, mən o detallara kimi şişirərdim ki, kopyasıdır. Mən bu yaxına dəvət almışam insana. İnşallah gedəcəm, yeni bir filmə çəkiləcəm.
Mənim məhəbbətim. Gözəl bir filmdir inşallah. Bu ayın axırıdır ki, ay axırı gitməliyəm. Amma mən sənə bir şey deyim. Mama, inanıram ki, sənin sözlərində həqiqət olacaq inşallah. Çünki bizə necə bu şey deyir, bəzi bizim show biznes müğənniləri var ki, mən sabah Parisə getməliyəm. Deməli sabah Parisdə konsertimiz var. O biri deyir ki, sabahdan mən İngiltərədə olmalıyam. Saat neçədir? Mən birazdan uçacağam. Sabah da onları domsovetin qabağında mən maşından keçəndə görürsən. Düzdür. Bizim Bakımız elə Parisdir. Paris. Sənin hərəkətlərin, sənin bu rəqsin mənim çox xoşuma gəldi. Sözü verək, Əli Kirəm bəy görə nə deyir bu haqda? Çox sağ olun. Ergən, rəqs çox gözəl idi, amma elə bir hərəkətlər var idi, təkrar olundu. Yəni, bu hesablanmış rəqs idi, yoxsa bizim toylarda, şənliklərdə oynayırdı, bu belə. Yəni, belə hərəkətlər daha çox dayandı, hiss elədin mi? Üzür istəyirəm, Hindistanda bir rəqslər cürbəcürdür. Misal üçün, sırf var rəqs adəti ilə, adətən ilə ilə. Bir sırf da var ki, filmlərə bağlı. Bu sırf filmə bağlı rəqs idi. Yəni, sevgi məhəbbətə bağlı. Çox gözəl, yəni Azərbaycanımızda belə rəqs çox gözəl. Mən ürəkdən alqışlayıram və qardaşıma arzulayıram ki... Eşq olsun! Əli Kirəm Bayramova, eşq olsun! Və Molağla müəllim, buyursun. Əgər növbəti turlarda bu daha yeni şeylərə əl ata bilərsə, keçsin problem. Belə-belə çox dayanır. Belə, nətərdir, belə idi. Olan yanı çox oldu, belə. Can Əli Kirəm. Sənə yola salırıq, ikinci turda görüşəcək. Sırf bu elementlərə görə bu hədiyəni verirəm Elqəmə və yola salıram tələbələrinin yanına. Sağ olun, salamat qalın.